Novruz tortları hazırladıq. Gördüyünüz kimi bu ocaq formasında olan bir tortumuz. Daha sonra isə burada bu ta formasında hazırlamışıq. Bu da quş yulusu tortumuz. Bunu da hazırladıq bu üsulla. Ağ rəngdə kremlə düzəltdik, hazırladıq və indi isə sprey effekti veririk. Bütün rəngləri almaq çətindir. Acılıq verir kremə, amma belə olanda Yəni çox boya həm az gedir, az istifadə olunur, demək olar ki, bir boya tam getmir. Həm də ki, istədiyiniz görünüşə əldə edirsiniz. Suyun üzündən əlimizi aparan kimi, baxın jileni belə barabanı fırırladıram, əlmi qatı sürətlə fırırlatmıram. Bax, axır tam şəkildə özü gedir, görürsüz? Əgər yalnız belə ovaldısa, çox jileni vurmayın, yadınızda nəzərinizdə saxlayın. Çünki axıb getmə ehtimalı çoxdur. Çox yekə olmamalıdır və başı fikirlədim burda. Başına görüm. Başı bütöv gəlir, bax belə. Buna hirəsi. Burasına lələk ikinə. Bax belə. Bu keçərdəyəm. Və şur bunu məsələn düzəldiriksə məni formasında üzərinə qoya bilərik. Quş şovası düzəldirik, üzərinə qoya bilərik belə. Asan şəkildə bu